Rüfət bəy və Zəfər bəy bildiyimiz kimi Gəncə şəhərində Axıcı Pirpağalı Şahin Hacıyevin məhkəmə prosesi davam edir. Siz hal-hazırda Gəncədən qayıdırsınız. O prosesdə nələr baş verdi? Xahiş edirəm bu barədə. Təşəkkür edirəm bəy. Müdafiə xətti insan hüquqları təşkilatı Şahin Hacıyevin saxlandığı andan etibarən prosesi nəzarətdə saxlayır, məhkəmələri monitoring edir. Şübhəsiz ki, Şahin Hacıyev sosial şəbəkələrdə, ayrı-ayrı platformalarda hakimiyyətin barəsində tənqidi qeydlər, paylaşımlar etdiyinə görə bugün qanunsuz əsaslarla cəmiyyətdən təcrid olunubdur. Şahin bəy şahmat müəllimidir, ziyalıdır və belə bir insanın, kifayət qədər ağır həyat şəraiti altında yaşayan bir insanın narkobaron çıxarılması bizdən ötürü əslində təəccüblü deyil. Zaten Azərbaycan hakimiyyətinin hüquq siyasətinin məntiqi bundan ibarətdir ki, əgər tənqidçi fəalsansa, müxalifətçisənsə, ən yaxşı halda xuliqan çıxarırlar, ən pis halda isə indiki nümunədə güya narkotik maddələrin qanunsuz dövriyyəsində. Dünən bəli, həm təhsilçi, həm karım Zəfər bəylə bərabər məhkəmə prosesində iştirak etdik. Müdafiəçi, deməli, Zabil bəy çıxışında deyərdim ki, iddiamın nə qədər puç və əsasız olduğunu ortaya qoydu. Daxil İşlər Nazirliyi, demək, Baş Narkotiklərlə Mübarizə İdarəsinin bir qrup əməliyyatçısı şahid qismində dindirildi. Hansı ki, onlar Şahin bəyi zorakı qaydada saxlayıblar. Şahin Hacıyevin yaşadığı ünvana baskın ediblər. Adamın cibinə və yaşadığı deməli, mənzilin ayrı-ayrı yerlərdə narkotik vasitə, heroin yerləşdirməklə bugün iddiam edirlər. 12 ilə qədər azadlıqdan məhrum etmə cəzası gözləyir. Məsələ bundan ibarətdir ki, Şahin Hacıyevin evinə baskın edilməsi ilə bağlı digər fəallar da şahid qismində dindiriləcək. Həmin zaman orada olublar. Rəsmi versiyaya görə, ittihama görə, eyni zamanda şahidlərin verdiyi saxta ifadəyə görə güya Şahin Hacıyevin barəsində Daxil İşlər Nazirliyi Baş Narkotiklərin Mübarizə İdarəsinə əməliyyat məlumatı daxil olubdur. Bunlar da həmin əməliyyat məlumatının ətrafında işləyiblər və Gəncə şəhərində Şahin Hacıyev hərəkət edərkən onu saxlayıblar və üzərindən demək, bir büküm narkotik vasitə heroin aşkar eləyiblər güyə. Və məsələnin ən absurd tərəfi bundan ibarətdir ki, bu məhkəmədə də aydın oldu. Tərtib olunmuş əməliyyat planında bir neçə yerdə Şahin Hacıyevin işinə aidiyyəti olmayan bir şəxsin adı qeyd olunur. Bu da ona belə dəlalət edir ki, görünür əvvəl tərtib olunmuş hansısa əməliyyat planlarının əsasında elə işləyiblər. Ağına bozuna baxmadan eyni deməli yanaşmaları burada qoyublar və həmin əməliyyat planının bəri başdan etibarsız olması barədə, saxta aparılması barədə müdafiəçinin kifayət qədər haqlı sualları oldu şahidlərə. Şahidlər isə 3 şahid idi də səhvləmirəmsə, verdikləri ifadədə əslində ittihamın yenə deyirəm nə qədər saxta olduğunu bir daha ortaya qoydu. Biz Müdafiə Xətti İnsan Hüquqları Təşkilatı olaraq Şahin Hacıyevin hüquqlarını ciddi formada əlimizdən gələn və gəlməyən deməli imkanları istinad edib qoruyacağıq. Amma çox təəssüf ki, Azərbaycanda repressiv bir sistem mövcud olduğundan, hüquq mühafizə orqanları, istintaq korpusu, məhkəmə, hakimlər, Ali İcra Hakimiyyətinin əlində bir hüquqi oyuncaq olduğundan bu kimi məsələlərdə hakimlər müstəqil hüquqi iradə ortaya qoya bilmirlər. Hüquq düşüncəsi əsasında, daxili inamları əsasında pozisiya ortaya qoya bilmirlər. Və hesab edirik ki, baxmayaraq ittiham nə qədər əsassız və qondarma əsas belə deyək, motivlərə söykənir, Şahin Hacıyevi uzun illərə məhkum edəcəklər. Zəfər bəy, Şahin Hacıyevin saxlanması günü mətbuatda məlumat yayıldı. Bəxtiyar Yusufovla birlikdə saxlanılıb, bu mətbuatda da gedib və sonradan bir neçə saat keçəndən sonra Bəxtiyar Yusufov məlumat verdi ki, məni sərbəst buraxdılar, Şahin Hacıyev isə narkotik ittiham ilə saxlandılar. Bu artıq mətbuatda dəfələrlə gedib. Bununla bağlı məhkəmədə araşdırılma gedirmi, əlavə şahidlər dindiriləcəkmi? Dindiriləcək. Deməli, həqiqətən də, yəni saxlanma anı bunun evində olub, yəni bunu şahidlər də deyir və əvvəldə olan məlumatlar da belə idi ki, evində olubdur, evində saxlayıblar. İndi hələ düzdür, Bəxtiyar Yusufov dindirilməyib və qalan bir nəfər də şahid var, o da dindirilməyib. Və ona görə də bu Baş Narkotiklərin Mübarizə İdarəsinin əməkdaşları, eyni zamanda
Lənkəran polis idarəsinin, Lənkəran Xəzər polis idarəsinin Səbir Əmrənsu əməkdaşı dediyi bir gün təksib edir. Yəni o deyir ki, mənim yanımda təhqiqatçı orada tərəzi tapdı, götürdü, apardı. Halbuki bildiyiniz kimi sonradan biz ora gedəndə də tərəzi evdə idi. Və harada saxlanılmağı haqqında da, ümumiyyətlə hansısa bir Müşfiq Quliyevin adına axtarış planı, axtarış qərarı verilib. Yəni tamamilə absurd, tamamilə qurama və çox savadsızcasına, çox tələsik qurulmuş bir plandır. Növbəti proses nə vaxta təyin olunub? 15-i, vaxtını demədilər, ayın 15-i. Sağ olun. Sağ olun.